Yaşıyor mu arkadaşlar sence sen? Sağ ol kardeşim. İşler necad gedir? İşler gedir de, işler de dala. İşler necə olmalı? Təzə veriş cəmat gözləyir. Təzə veriş hələ biraz evdə yəni remont gedir. Ona görə bəzi ona görə verilişlər gecikir. Yəni remont edirlər deyə referenslər gözləyir. Remont edirlər deyə mən nə vaxt tapa bilirəm, nə də məkan tapa bilirəm ki, çəkeyim. İndi düzəltdim də, bir dənə otağımız hazır oldu. İndi uru həll elədim. Birinci veriliş çəkdim. Yəni 30-cu buraxılış bu yaxınlarda olacaq. Uru 30 dan oldu. Uru yubiley oldu. Maşallah. Dolayısıyla Sami başlayaq. Ümumiyyətlə, Samir kimdir? Oradan başlayaq. Samir kimdir? Samir insandır. Necə deyim Samir kimdir? Ümumiyyətlə, peşəsi də, peşəsi. Peşə deyəndə ki, mən coğrafiyanı oxuyub bitirmişəm. Yəni, məktəbdə oxuyanda düzdür, həm həkim olmaq istəyirdim, sonra nəsə coğrafiya həvəsim var idi. Ümumiyyətlə, coğrafiya həvəsim uşaqlıqdan var idi. Uşaqlara maşınka hədiyə edirdilər, vertolyot filan, mənə kitab hədiyə edirdilər uşaqlıqda. Ona görə, yəni, bir mənə atlas hədiyə eləmişdi, ananla tam ensiklopediyalar, yəni belə coğrafiya. Bomba hədiyələr oldu bəs hə? Hə, bomba hədiyələrdir. Yəni, bekarçılıqdan evdə misal üçün olanda uşaq edirdilər, 4-cü sinif, 3-cü sinif oturub Avropanın, nə bilim, paytaxtlarını öyrənirdi. Asiyanın paytaxtlarını, məktəbə gedəndə orada paytaxtları bilirdi. Sonradan bu qərarı bilirəm, o Pasterin bina albumundan sonra verdin, amma ümumiyyətlə bu işlə də məşğul idin da. Bu işlə, ümumiyyətlə, rapin içində çoxdan varam, yəni. Məni tanımasadılar. Rapperlərin çoxusu məni tanıyırdı. Əsas da sinab uşaqlar. Amma belə çoxdan var. Amma o vaxtda bizim mənə qrupumuz var idi. Soul of Monkey adı. Yəni, ingiliscə rap dedi və funk, old school, twist uxasını biz qabağa çəkmək istəyirdik. O vaxtda yadıma gəlir, 5 track buraxdıq. 5 track sırf funk üslubunda və 80-ci il. Misal üçün bizdə indi Efraima deyirlər ki, old school eləyir. Yəni, bu old schooldur, təzə dövrə görə bu old schooldur. Amma sırf old schoolu bir janr kimi götürsək, yəni boom bap old school deyil. Boom bap drum and bass-dir, 90-cı illərdə peydə olunub və old school janrı aradasa janr kimi, yəni texno ilə funkın qarışığı, yəni bu 80-ci, 70-ci illərə təsəvvür edir, təsadüf edir də. Yəni, o illəri biz yaşatmaq istəyirdik. Yəni, bizim albumda 5 dənə track var idi. Onu da elə sinapsda yazdırdıq. Orxan sağ olsun, A4 çağırdı. O da mənim məhlə uşağımdır, yəni. Hip-hopu elə onunla başlamışıq da, yəni. Mən maraqlanırdım. Birincisi, o maraqlanırdı. Sonra mənə göstərdi, filan, belə getdi söhbətlər. Və həmin o albumu mən Ayaz'la, Funky Monkey adlı bir şəxs var idi hip-hop düşüqəsində. Həqiqətən hip-hop cəmiyyətinə deməzdim, amma sırf az-rap üçün, yəni rapperlər üçün çox şey danışır. Onu çoxları danır, o normal bir şeydir, bizdə hamıdan bana xoş deyil. Amma yəni Funky Monkey az-rapə Rakimi gətirdi. Funky Monkey az-rapə, nə bilim, Beastie Boys-u gətirdi. Nazı gətirdi, yəni çoxları bilmirdi onlar kimdirlər. Amma forumlarda, mən də o forumlarda iştirak edirdim. Yəni, Funky Monkey mənə də çox şey öyrətdi. Yəni, o mənə də ki, yəni, müəllim kimi onun açığı, Funky Monkey çox sərt danışığı var. O mənə də ki, yəni, o deyir ki, biz üçün Tupac pisdir, onu dinləməyin, ancaq misal üçün Rakimə dinləyin. Yəni, belədir. O müəllimlik qabiliyyəti yoxdur insanda. Hə, burası sərt deyil. Hə, sərt deyil. Haradasa düz olur, amma zövq söhbəti də vardır. Yəni, zövq söhbəti Tupac hip-hopdur, Tupac rapdir. Yəni, amma o deyirdi ki, Tupac gangsta rap, hip-hopa aid deyil. Yəni, o konkret onun belə bir düşüncəsi var idi və o faktları da gətirirdi. Haradasa KRS-One da o vaxtları onu deyirdi. Çünki gangsta rap, hip-hop çünki həmişə sülh naminə olub, bir mədəniyyət olub. Amma Tupac heç gangsta rap də deyildi, yəni Tupac türmədə oturub, o vaxtlar hər iki qara dərəli insandan biri türmədə oturubdu, yəni hamısı gangsta deyildi, yəni sadəcə vəziyyət belə idi, ağların krallığı idi, yəni indi də eyni şeydir ümumiyyətlə, amma yenə də o vaxtlar lap bərbad idi. Və biz old school-u edəndə, yəni sırf bu 80-ci illərin, 70-ci illərin vibe-ını saxlamaq istəyirdik və bunu bacardıq.
Albumu da çox tez şəkildə yazdırdıq. Yadıma gəlir, həm də Orxan o vaxtı status yazmışdı ki, ilk dəfə görürəm ki, insan 40 dəqiqəyə 5 dənə track yazdırır. 40 dəqiqəyə yazdırır. Hə, 40 dəqiqəyə 5 dənə track. Çünki mən studiyaya gedəndə o vaxtları mənə çatmır. Bəzi rapperləri görürəm studiyada uşaq olanda, uşaqlarla falan. Görürəm ki, rapperlər gəlir 1 saat, 2 saat orada işləyir. Yəni biri var səndə sən möhtəşəm işləyirsən və sən bu uşaqlarla orada studiyada oturub işləyirsən. Məsəl üçün sən beatmakersən, mən rapperəm. Biz gəlirik və başlayırıq nə isə əlavə eləməyə. Ruslar demişkən sıroy material var səndə və sən bu materialı nəsə rəngləndirmək istəyirsən. Onu başa düşdüm. Amma elə rapperlər var ki, məsəl studiyaya 40 manat pul verir və oturub studiyada 1 saat, 2 saat əlləşirlər. Yəni məndə elə şey yox idi. Mən heç kimə əziyyət verməyə ümumiyyətlə xoşlanmıram. Yəni mən oturub evdə track-i elə həddə çatdırırdım ki, yəni gəldim orada ancaq oxuyum, sonra çıxıb gedim. Təəssüf olsun ki, Azrep'in 50% hiss eləmir nəyi oxuyur. Prosta yazırlar. Prosta yazırlar. Klişə sözləri. Hər şey klişə. Və çoxları bunu tutmur, çünki dinləyicini də qınamaq olmur. O bunu görür. Məsələn, məsələn, kimi deyirsən, məsələn, klişə sözlər. Mən məsələn, qulaq asmışam, ağlımda bir iki dənə adam var. Bax, sənə bir söz deyim. Yenə deyəcəkdik, ekspert. Hə, mənim üçün ekspert Azrep tərəfində ən bomba rapirdir. Kim nə deyirsin, ekspertdən yaxşı rapir heç vaxt Azrepdə olmuyor. Bu mənim şəxsi fikrimdir. Baxmayaq ki, bizim ekspertlə bir ara Twitterda söz söhbətimiz oldu. Mən bu mənim üçün heç bir önəm daşımır. Yəni mənim üçün mən bəzi trekləri bəyənmirəm ekspertin. Xoşuma gəlmir. Məsəl üçün hamının Şaman trekinin xoşu gəlir, mənim xoşum gəlmir o trekdə. Bu trek mənə görə biraz meyxana fason. Mən bəyənmirəm onu. Amma onun şeiriyyatı, ekspertin qabiliyyəti və sən hiss edirsən ki, hətta ekspertin yeni tərzdə elədiyi trekləri sən hiss edirsən ki, insan bunu eləmək istəyir. Yəni o Papa trekində bunu eləmək istəyir. O Rolex trekində bunu eləmək istəyir. O kiməsə görə bunu etmir. Yəni mən bunu belə hiss edirəm. Və mən haradasa əminəm ki, ekspert belə bir şairdir. Misal üçün, amma süni şairlər belə ad çəkib deyəndə ki, mən gələk, yəni... Yox, bilmiyorum, sən trekdə, hansısa trekdə ola bilər ki, süni olub. Ha, kstati, Qaraqan da heç o süni deyildi. Mənə elə gəlirdi. Çünki bəzi tanışlarım var, mən Qaraqanı heç vaxt belə yaxından tanımamış, amma tanışlarım var ki, tanıyıb onu. Yəni, Qaraqan süni deyildi. Qaraqan o söhbət olur sən trek oxuyursan klip çəkirsən və klipdə oxuduğun hərəkəti etmirsən. Yəni misal üçün mahnı gedir, sən oxuyursan ki truluq söhbət edirsən. Yox, truluq söhbəti deyil. Yəni misal üçün mahnı gedir, manbaton gedir misal üçün. Nə manbaton edirsən. Amma yəni baxırsan rapper necə özün, necə hərəkət edir klipin içində. Yəni orada balabəyin mahnısı qoysan tutar. Amma manbaton tutmur da. Onun dediyinə onun hərəkəti tutmur klipdə. Söhbət troldan gelmir. Sırf mahnını hiss eləmək üçündür. Manbaton niyə görə edir? Çünki bu bombadır. Və mənə görə manbatonu o dəfə sənə verilişində məlum dedi ki, mən öz o trekı... Anası treka? Trekin adı nə idi? Tupik idi məsələn. Yox, yox. TikTokda yayılmışdı o trek. MC Poxuydu nəsə belə bir şeydir. Məncə Azərbaycanda manbaton üzərində yazılan ən bomba trekdir. Çox bomba trekdir. Sırf Məlunun. O bir siqa qaçlar, yox. Amma Məlun orada çox əla girdi. Mən birinci dəfə qulaqsamda bir şoku düşdüm. Yəni Məlun. Məlunu biz belə tanımışıq da sərt filan zat. Amma gördüm Məlun orada uyğunlaşdı və çox əla elədi. Çox. Niyə görə deyir ki, mən bu trekdən zəhləm gəlir? Çünki bu trek yayıldı TikTokda. Yayılsın. Niyə yayılmasın? Və sən musiqini hamı üçün edirsin. Düzdür, bu onun şəxsi fikridir, o heç. O rapi biraz başqa cür görür. Amma sən axı bu addımı atmışsan. Sən bu addımı atmışsan və sən bunu əla eləmirsən, sən özündən fəxr eləməlisən. Yəni, mən belə düşünürəm. Yəni, mən özündən fəxr eləyərdim ki, mənim trekin... 1 milyon keçirir. Mən istəmədiyim anda, mən istəmədiyim vaxtda bu trek TikTokda yayıldı. Yəni, biri var, sən özün TikToka onu soxursan, və hə, o işə başqa bir şeydir. Amma sən istəmirsən ki, bu TikTokda olsun, amma bu oldu. Yəni, burada məncə bir şey yoxdur. O adın da dəyişmişdi, Naxuyudu. Hə, sonra Naxuyudu, hə, gördüm mən. Rapperlərin, treklərin analiz edirsən,
müxtəlif fikirlər səsləndi. Onlar da sənə qarşı çıxırlar. Evet. Fikirlərinə razılaşmırlar. Yes, yes. Bu səni narahat edir, qızıqlandırır bu. Onların yox. Mən ümumiyyətlə həmişə demokratiyanın tərəfində olmuşam. Yəni bizim bəzi rapperlər demokratiyadan danışır treklərində, amma özləri demokrat deyillər. Onlarda azad fikir söhbəti yoxdur. Onlar monopoliya yaratmaq istəyirlər az rapdə. Bu bərbad vəziyyətdir bu əslində. Kimsə onlara qarşı fikir bildirəndə onlar coşulur. Mən axı falan şey eləmişəm. O necə mənim haqqında bunu deyə bilər? Bu demokratiyadır. Mənim deməklə sənin əziyyətin boşa gedmir axı. Mən öz fikrimi deyirəm. O demək deyir ki, mən kiminsə haqqında... Bəlkə özü sabah... bilir onu, o sən deməyəvi istəyir. O, uca başqa məsələ. O söhbət var, qara gün söhbəti. Kimsə nasıl zarafat edir sənə, onun xətrinə deyir. Deyir ki, bu zarafatı eləmə. Bəs niyə görə sənə xətri və deyir? Əgər bu zarafat sənin haqqında deyilsə. Deməli, sənin haqqındadır. Bu uca onların düşüncəsi ola bilər. Yəni, mən bunu 100%-lıq demirəm. Sadəcə, bu... Azad fikir söhbəti Azrepdə olmalıdır. Yəni, nəinki Azrepdə, ümumiyyətlə, bizdə çoxsu demokrasiyanı danışır, amma demokrasiyanın əməl, nə bilim, o necə deyirlər, fundamentini bilmirlər nədir. Yəni söz deyirsən, biri səni razborkaya çağırır, biri səni status yazır. Qoş, mən səni sözlüdüm, mən səni söymədim, mən səni təhqir etmədim. Yəni razborkaya qalsaq, biz də 8 oyda böyümüş. Yox, hansısa yəni, mən də uşaqlıqda... bildirməyə biliriz. Yəni, hə də o söhbət var da, yəni tema ondadır ki, yəni bu artıq insanın qabında olmalıdır məncə. Qabında mən heç kimə söz atmıram. Mən heç kimə söz atmıram. Yox, məni çağırmayıb Oras Borkoya. Deyirəm bəlkə sən çağırsa da mən gələrəm. Çoxsu yazırıb Murat sənlə nə yəni gələrik biz izləyicilər sağ olsun. Amma yəni mənim o yaşım keçib də. Mən yox da o deyil. 27 yaşım var. Mənim Naraz Borkoya. Bir sıxmasa şey, vaxtında evlə sənin bu 4 yaşlı uşağım olardı mənim. Nə Naraz Borkoya. Yəni, onlara baxır nəyi üstündədir, amma belə mən bunun haqqında fikir bildirdim. Mən kimisə nə vaxtsa təhqir etsəm, mən haqq edirəm o insana ki, o mənə qarşı bu sözü desin və mən bunun davamını eləyərəm. Yəni, biz o rasborkanı eləyə bilərik, amma mən heç vaxt heç kimə qarşı təhqir istifadə etmərəm. Mən sərt danışa bilərəm, amma həmişə əlavə edirəm ki, bu mənim şəxsi fikrimdir. Misal üçün, Qaraqan haqqında deyəndə kim o deyir ki, o bəsit yazır. Çoxları bunu təhqir kimi qəbul edir, amma burada təhqir kimi bir şey nə var ki? Yəni, Aleksandr Sergeyeviç Puşkin də bəsit yazırdı. Yəni, burada heç bir şey yoxdur, bu normal bir şey. Səməd Vurğun da bəsit yazırdı. İndi nə olsun? Gəl, məni öldürün də. Lil Nas X-ın Jimmy Fallon talk show-suna çıxmağından xəbərim var. Lil Nas X, Jimmy Fallon. Yox, mən baxmamışım açıq. Deməli, rapper yubqa ilə çıxmışdı. Hə, no, Lil Nas, yəni o axı şeydir, coming out elədi. Yəni bir ara özünə döş yapışdırmışdı, İnstagramda çəkib paylaşmış, tam elə bilirdi ki, bu odur. İndi məsələ, bu rapper yəni bu eləyir və buna heç kim pis baxmır. Bombadır. Amma bizdə ekspert başına bir dənə bandana bağlanır. O uca başqa şeydir. Eksperti yıxdılar, sürdülər də. Yox, o başqa şeydir. Yəni, onu o vaxtı deyənlər, yəni, səbəb bir sənəcə deyil, brad. Həmin o rapperlər gedib A$AP Rocky-ə qulaq asırlar. Amma deyirlər ki, o onların mentallığıdır. Yəni, niyə görə bu mentallıq söhbəti, mən həmişə mentallığın tərəfindəydim. Nə mənada? Bəzi şeylərdə. Yəni, böyüklərə hörmət hansısa dərəcəyə görədir. Yəni, o deməkdir ki, bu axsaqqaldır, mən bunu mütləq hörmət eləməliyim də. Yəni, o vaxt ki, çaqqallar böyüdüb, axsaqqal olub, say bu demişdi. Yəni, çaqqal, axsaqqal olandı deməkdir ki, ona hörmət. Amma yenə də hörmət eləyirik, nə mənada ki, yəni, qocadır. Bugün sabah tərk edəcək bu fani dünyalı. Amma, bəzi şeylərdə, hə, amma incəsənətdə mentallıq, yəni, məncə, mental düşünən insan özünü incəsənətdə axtarmalı deyil. Daha azad olmalı sanki, daha yaxşı işlər. Mütləq, 100%. Ona görə biz globala çıxa bilmirik. Heç kim globala çıxa bilmir bizdə.
Məşhurluğa olan həvəs. Və indi mən niyə görə TikTok-u sənə dedim? Bax, bizdə TikTok bərbaddır. Amma sən bir bax TikTok-u söyən bloggerlərin əlindədir. Onların üzlərdir. Yəni o özü o gündədir. Gəlib TikTok-u Vine çəkənlər indi TikTok-u çəkir. Hə, Vine çəkən TikTok-u bəyənmir. Bu yaxdan danışırıq. Boğazımız qurdu. Bax dadına görə necədir? Əslində dadını bilirsən. Dadını bilirəm. Ümumiyyətlə rapper geylər və rap misal üçün mən normal baxıram buna. Yəni insan geydirsə, geydirsə bu o demək deyil ki, o rapi bəyənmir. Bu o demək deyil ki, rap eləyənməz. O qədər gey rapperlər var ki, mən səni silqadıram, qoyarsam montajda. Mən özü az görmüşəm. Yo, çox var, çox var. O qədər gey rapperlər var ki, yəni bəzi natural rəqlərdən yaxşı rəq deyirlər. Həqiqətən. Düzdür, kliplərinə... Misal üçün, mən o klipə baxa bilmirəm. Şəxsən mən. Sıxır da. Məni sıxır, çünki mən normal qarşılayıram bunu, amma mən sıxır, mən bəyənmirəm de. Mən belə şey, mən baxa bilmirəm kişiyle kişi öpüşəndə. Yəni, bu mənim şəxsi fikrimdir, amma o da demək deyil ki, o öpüşməməlidir. Yəni, istəyir öpüşür de, yəni, mən baxmıram. So, mən qulaqsıram, amma baxmıram. Bizim reperlərin təfəkkürü səncə çox gerilədir. Çünki yazılan tekstlər və mövzular çox bəsitdir. Baxır, hansı reper deyirsən sən? Ya, ümumi... Yo, ümumi desəyim, bəsit deyəndə ki... Çox bəsit tekstlər var da, yəni mən indi... Bəzi reperlər, bəzi yox, çoxları talpaya işləyir. Yəni, kütləyə. Kütlə görürlər ki, kütlə nə istəyir. Amma açıqı kütlə hər dəfə fərqli şeylər istəyir. Yəni, sən kütləyə nəsə göstər, təzə bir şey göstər, o gələn dəfə o bunu istəyəcək. Sadəcə bunu keyfiyyətli etmək lazımdır. Misal üçün, new school rapperləri götürək. Hamı deyir, biz gəlirik, az rapi çevirəcək. Yəni, bunu niyə deyirsən? Mənə bu çatmır, bunu yaxı niyə deyirsən? Sən track burad, az rapi çevir. Misal üçün, Rio götürsək Rio'nu. Rio, yəni, az rapi çevirə bildi. Nə mənada? Səskü sala bildi az rapdə. Rio və səskü sala, amma öz trackində Rio demirdi ki, mən bombayam. Niyə görə Rio tutdu? Çünki Rio yaşadığı yeri reprezent edirdi, onu Qaraçıxuru göstərirdi. Yəni, Qaraçıxurda baş verənlər, Qaraçıxurda 10 məhələsində olan həyəti danışırdı insanlara və insanlar bu maraqlıdır. Çox ləzdirdi bu məsələn. Mənə misal üçün maraqlı oldu ki, Qaraçıxurda belə bir qaqaş var. Və bu qaqaş görəsən... Mən inanmıram. Hələ Qaraçıxurda bu necə belə oldu ki, belə stylish rapper oldu. Özü gördük ki, bu insan az rapplə böyümədi, ancaq az rapplə ilişməmişdi. O, Joey Badaş'ın trackindən, ya bilim, referenslərə deyil, filan trackindən, Snoop'un trackindən, görürsən ki, bu insan bilirdi, bilir, o hiss eləyir nəyi oxuyur. Yəni, o boş-boşuna bunu oxunur. Yəni, məncə boş-boşuna track yazmaq ümumiyyətlə lazımdır. O da ki, qaldı mövzular bəsit. Bəsit mövzu dedik ki, bizdə mövzu sevgi mövzularıdır, nə bilim. Əslixanda mənə görə bəsit mövzulardır həmsin. Bütün mövzular bəsitdir Əslixanda. Məsələn, show biznesə atdığı diş. Yəni, show biznesə diş atıblardı yəni. Xosa ilə Dərman bunu eləyib də soğusuna. Yəni, bu artıq, bu mövzu artıq çeyniyiblərdir. Yəni, onsuz da oradan cavab gəlməyəcək. Halbuki, Xosaya və Dərmana cavablar gəlirdi. Əslixan öz mövzusunu tutub da, yəni, bu sevgi mahnılarla filan zat, o əla bacarır bunu. Özü mənə xoşuma gəlmir, amma kütlə buna qulaqsır, bunu bəzənir. Bəsit mövzu mənə üçün bu sevgi mövzusudur. Və mən o təzə videoda bunu lirika rap haqqında bir video hazırlayıram. Və orada onu məzmunlu şəkildə hamısını bu belə. Mən sevgi haqqında mahnıları çox sevirəm, yəni həqiqətən. Yəni, elə insan yoxdur ki, sevgi haqqında mahnıları sevmir. Çünki sevgi elə bir şeydir ki, onu hər kəs yaşayır öz həyatında. Var xoşbəxt sevgi, var bədbəxt sevgi. Növləri var da sevginin də. Hamı yaşayır. Hamı yaşayır, amma o hissi, yəni sevgi hissi o demək deyil ki, sən ancaq hansısa qıza qarşı bunu hiss edirsən. Sən anavı sevirsən, qardaşıvı sevirsən, dostuvı sevirsən, atavı sevirsən. Yəni sevgi o bizim içində insanın bir varlıq kimi bu ayrılmaz bir hissəsidir insana. Və ona görə sevgi haqqında mahnı yazmaq çox asan bir xoddur. Yəni sən bilirsən ki, bu onu tutacaq. Bu onu qulağa asılacaq. Heç olmasa bunu elə yazın ki, yəni bu wow olsun. Yəni bu maraqlı olsun.
Xaricilərdə uşa bu sevgi məsələsində, yəni onlarda o zaman tema keçib sən məni atmısan, mən ağlayıram, misalsiz yaşaya bilmirəm. Elə temalar yoxdur ümumiyyətlə. Onlar sevginin hansısa nöqtəsini, hansısa məqamını açıqlayırlar öz tərəklərində. Yəni bu maraqlıdır. Hansısa gün nəsə baş verdi olan arasında və bu gün haqqında oxuyurlar. Bəlkə də baş vermədi, amma bu insan şairdir, yəni uydurur özündən bunu. Kimdəsə görüb öz fikirlərini əlavə edib və bunu belə göstərib bizə. Və bu maraqlıdır. Bu mənim üçün çox maraqlıdır və sən haradasa... Bu dərinliyi alınır da orada. Hələ dərinliyi, sən haradasa fikirləşsən ki, Allah, məndə də belə olub. Sən başlayırsan buna qulaq asmağa. Amma misal üçün Rusiyada götürək, Xamayı, Navayı, yəni Johnny bizimkilər də götürür. Yəni ümumiyyətlə Rusiyada da sevgi haqqında normal bir şey yaza bilmirəm. Yəni baxırsan ki, mən səni sevirdim, sən mənə həyat etdin, sən mənə atdın, indi mənə heç kim lazım deyil. Yəni bunu hamı yaza bilir, hamı. Lübo insana ver bu qələm, hər kəs bunu yazacaq. Məsələn, Malik gəlmişdi bizə. Deyirdi ki, indiki tekstlərin, mən belə başa düşürüm ki, 90%, 95%, daha çox faizi boşdur yəni. Məsələn, tutaq ki, belə axtaram, elə eləyərəm, belə çaparam, belə eləyərəm. Yaxşı, yox, mən burada razı deyim, çünki... Amma öz yaxşı, Ebidi Malik vaxtında nə tekstləri var idi? İndi mən o sualı sənə verirəm də, bugündən və o gün... Yox, yox, bugün... 100% güclüdür rap, yəni ki, keçmiş zamanda. Hə, bugünkü rap daha güclüdür. Əlbəttə 100%, 100%. Ebidi Malikin özündə mən hörmət edirəm bu mənim uşaqlığımda. Məsələn, Xosem mətnləri zəif edir. İndi ona hiç atadaq. Ebidi Malikin, yəni, qafiyyəsi yoxdur təklərində. Qafiyyə yoxdur. Yoxdur qafiyyə. Sən mən qafiyyə deyil. Onu da hər kəs eləyə bilir. Onu mən Azərbaycan dilində freestyle aləsəm, mən də onu edirəm. Mən deyə bilərəm. Yəni, o söhbət odur da. Yəni, misal üçün, Dəyirman qrupundan həmişə xoşuma gələn rapper Elmirdir. Elmir hə, Elmir Dəyirman. Elmir mənim çox xoşuma gəlir. Həqiqətən, mən Elmirin, yəni, fanatı deməzdim, amma uşaqlıqda Dəyirman qrupunda mən sırf Elmirə görə qulaq asırdım. Mən çevirirdim mağını və gözlədim ki, Elmir nə var başlayacaq. Nə Mir Yusif, nə Ebidi Malik, nə... Bir səncə də söhbət, yəni... Xose də o bir ara demişdi ki, indiki Muradın verilişində səhvləmiş demişdi, bizim rapperlər nəsə belə bir söz işlətdi ki... Pastere qarşı... Yox, Pastere söz attı, o başqa söhbətdir, o jolların öz işidir. Yəni o dedi ki, mətin söhbətidir ki, amma keçmiş vaxtında, yəni nə mətin? Yəni, Xose de mənim üçün, hamı bunu bilir, yəni mənə baxanlar, məni tanıyanlar bilir ki, Xose... Mən nə qədər də desəm ki, ekspert ən güclü rapperdə Azərbaycan tarixində, amma mən ekspertin bütün tracklərini dinləyə bilmirəm, onun xosusunda bütün tracklərini dinləyirdim uşaqlıqda. Təzə trackləri yox, təzə trackləri yəni o deyil. Məncə Xose özü də bilir ki, o deyil. Amma köhnə tracklərində Xosenin o vaxtı yadında da yəqin də Xose var idi, Hüseyin Dəriyyət talbası var idi. Şəhər uşaqları hamısı Xose ilə idi. Şəhərdə böyüyən, şəhər abı havası yaşayan. Rus dili heç də onu qoyuram, o 100%. Rus dili o 100%, hamı Xose-yə qulaqsıdır. Bir-iki insanı çıxmaq şərtilə. Məsəl üçün, mənim dostum Hüseyin Dəriyyə qulaqsırdı. Xose-ni də bəyənirdi, amma Hüseyin Dəriyyə tərəfindir. Yəni, onun üçün Hüseyin Dəriyyə. Mən deyək ki, qardaş, hansı trəklərini bəyənirsən, iki dənə trəkin adını çəkir. Tayn oldu, iki dənə trəklə iş düzəlmir axı. Yəni, iki dənə trəki bəyənirsənsə, onda hamını belə deməli ki, bu dahidir. Amma mənim üçün Xose idi və Xose bu şəhər ritmini tuta bilirdi. O başa salırdı ki, niyə görə sən keyf eləməlisən. Burası da keyf elə demirdi. Hə, bunun altında yatan, sözün altında yatan bir məna var idi. Amma bu da yəni dərya deyil də, yəni bu mətnlər dərya mətnlər deyil, yəni oturub onun haqqında. Yəni qulaqsasın, naxadı temanı tutursan. Heç kim yoxdur o vaxtla müqayisə eləyə, indi. Müqayisə edin, mənə də müqayisə edin. Məsələn, tekstlərin dərini... Nəsələn, Okabrina kimi müqayisə edə bilərsin? Keçmişdən. Ya, Okabrina kimi müqayisə edə bilərsin? Okabrina, məsələn. O vaxtları rap yavaş-yavaş başlayırdı. Mən onları qınamıram da, yəni o mənədə ki, bu insanlar rap eləyəndə heç kim etmirdi bunu. Mən onları qınamaq mənim vicdanım buna imkan vermir. Amma, yəni, nağılbazı da götürsək,
Başka yani nakalbazı ümumiyyətlə qulağı asa bilmirəm. Uşaqlıqda da qulağı asa bilmirəm. Çünki uşaqda mən Tupaka da qulağı asırdım, yəni paralel keçirirdim. Amma o da mənim bəxtim gətirdi ki, mən Tupaka qulağı asmağa başladım, kimsə kaset verdi. Amma elə insanlar var ki, olan ətrafında bunlar yoxdur. Onlar dəyirmanı görüblər, nakalbazı görüb, xosanı görüblər. Və oradan biliblər ki, rap nədir. Və elə bilirdilər ki, bu belə də olmalıdır. Və bəzi bu insanların 50%-i böyüyəndə də elə bilirlər ki, bu belə də olmalıdır. Çünki kənara çıxmadılar, çərçivədə qalıblar və bunların fikrincə, misal üçün mənə deyəndə ki, köynə vaxtlarının yerini heç nə vermir. Sən desən ki, hə, köynə vaxtlarının, mən heç Amerikanı götürsəm, mən bu söhbətləri başa düşmürəm. Köynə rap başqa idi, yeni rap başqa idi. Yəni hər dövrünün öz vaxtı, hər dövrünün öz axarı var idi, öz ritmi var idi. O vaxtda da o track bomba idi, indi bu track bomba. Məsəl üçün Rakim peyda olanda hip hop industriyada o vaxtları xod gedən rapperlər kim idi? Grandmaster Caz, sonra kim idi? Busy B, Cool Moe D, LL Cool J yavaş yavaş başlamışdı və onların mövzusu bilirsən nə idi burada? Götürdüyüm mikrofonu və sən ağlamağa başlamışsan if so, icama, wow, bu necə bunu eləyir? Çünki onlar heç kim bunu etmirdi. Misal üçün, hip-hop tarixində ən önəmli tracklərdən biri Message track idi və bu Message track-i Grandmaster Flash və Furious 5 yaratmışdılar. O tarixə düşdü və onun o track-i sample eləməyən rapper deyəsən qalmadı. Yəni, hətta mən də öz track-i yazdım da köyədə vaxtda onu eləmişdim, orada bir moment var. It's like a jungle sometimes, it makes me wonder how it keeps from going under. Yəni, deyir ki, bura cəngəlliydi və mən hələ də başa düşə bilmirəm, mən necə burada yaşayıram da. Yəni, bu əfsanə sətiri oldu. Amma track bir sənə deyir, deyir ki, küçəyə çıxıram, küçədə, nə bilim, putulkalar yerdədir, dövlət bizə baxmır. Yəni, bu çox zəifdir də. Amma sonra Rakim gəldi. Və hamı geyməyə başlayırdı, yəni hamı geyinirdi belə Michael Jackson kimi, nə bilim, dublonkalar, sonra kojını kutkalar filan zaddı, Michael Jackson'ı oxşamaq istəyirdilər, James Brown'ı oxşamaq istəyirdilər, Quincy Jones'a oxşamaq istəyirdilər. Amma sonra gəldi Rakim, Spartifka. Əlində Spartifka, tərpən bir insan. İnsan dayanır, heç nə eləmir, seriozlu, götürür mikrofonu əlinə və deyir ki, mən zarafat üçün bura gəlməmişəm. Başlayır ikili qafiyələr eləməyə. Yəni, insanın bir sənə olmuşdur. O vaxtın Rakimi elə bir Eminem 2000-ci illərdə. O vaxtın Rakim, insanlar A$AP Rocky, adı Rakimdir. Anası Rakimin fanatı idi, onun adını belə qoydu. Yəni, o söhbətdir. Yəni, fərqli və budur. Amma o demək deyir ki, indi Rakim demir ki, Cool Moe D pis rapper idi. Çünki Cool Moe D olmasaydı, Rakim bunu etməzdi. Rakim olmasaydı, Eminem bunu etməzdi. Yəni, bir-birinə bağlı olmalı. Jose olmasaydı, expert bunu etməzdi, pastor bunu etməzdi. O, normal bir şeydir. Amma yəni, gəlin biraz obyektiv olaq da. Bizən o şeyə görə də, məsələn, old school bizdə qonaq olub da. Deyirlər ki, new school-un rap tekstləri zəifdir. New school deyir, old school zəifdir. Yox, gəl obyektiv danışaq da, old school-da rap... Mənə görə, məsələn, Okaberin, Ejin trackləri, tekstləri, bir də expert. Bu üçünün tekstləri olmuyor ki, həm belə söyləyəm. Olmuyor, heç vaq olmuyor. Mənə görə. Heç vaq olmuyor. Mənim şəxsi fikrim. Bu günləri rapimizin demək olar ki, bu günləri azıcək yoxdur da, yəni yox səviyyəsindədir. Mən heç bir şey görmürəm. Expertin albumu çıxdı. Yox, Expertin albumu çıxdı. Evnullahın albumu məsələn. Çıxıb ey, amma yəni... Hə, sən, mən başa düşdüm, sən, boom yoxdur. Hə. Boom yoxdur. Necə ki, nəsə iş görürlər, amma... Misal üçün, Buster'dan, Tibon Battle'dan sonra boom yarandı bizdə. Təəssüflər olsun ki, yaxşı mənada təəssüflər olsun ki, kəllə-kəllənin battle'ları olmayanda ağızları belə bir balaca sönür. Birbaşa təsiri var, evə. 100% təsiri var və niyə görə mən deyirəm təsiri olsun ki, bir tərəfdən bu əladır, Maziya Respekt burdan, yəni çox əla bir proyekt düzəldiblər. Nəinki Maziya, yəni bu proyekt üzrində işləyən hər kəsə, yəni proyektdə iştirak eləyən və sonra proyektdən çıxanlar, yəni fərqi yoxdur.
əla iş görüblər bu organizasiya falan falan bu çox bombadır. Və bu təsir göstərir, bu bir istiqamət verir Azərbaycan. Amma niyə görə təəssüflər olsun? Çünki hamı batıla çıxmaq istəyir. Ona görə yox ki, onlar söz demək istəyirlər. Ona görə ki, ola bilirlər ki, orada pul var. Sırf pul. Mən bunu belə görürəm. Şəxsən mənim fikrimcə bax bu budur. Mən ancaq məluna inanıram ki, məlun çıxıb orada nəsə demək istəyir. Məlun ha, məluna mən deyilərəm. Mən məlunu şəxsən tanımıram. Bir iki dəfə yazışmışıq o da videodan sonra belə olub. Respekt göndərib mənə, sağ olsun, ona da buradan respekt. Amma mən ancaq məluna inanıram ki, məlun ora çıxır və çünki məlun görür ki, axırıncı trekdə də məlun yenə pastora söz atdı. Pastor mən trekə oradan buradan qulaq astım, amma pastora yenə söz atdı orada. Sadəcə çoxlar deyir ki, məlun bezmədi, amma məlun battle istəyir. Yəni adam bunu eləmək istəyir. O sırf pastorun istəyir battle eləsin. Yəni bunu istəyir. Çünki məlun pastorda güclü rəqib gördü. O Tibu ilə olan battle-da. Və ona görə də bunu istəyir. Məlun göstərmək istəyir ki, Məncə məlum pastından battle çıxandan sonra məlum fərqli mövzuları görəcəyik biz. Başqa tərəf. Yəni insan özünə bir istiqamət qoyub, özünə bir cel qoyub. Yəni gedir onun dalınca deyir ki, bunu mən eləməliyəm, bunu mən etməyənə qədər mən bunu edəcəm. Yəni məncə bu nəsə baş verməlidir. Və bu boom olacaq. Bu həqiqətən boom olacaq. Çünki məlum pastori adi pançlarla orada buraxmayacaq da çölə. Yəni o çox maraqlı olacaq. İstəmirəm oğlum desin bir gün ata oldum qalıb oy. İstəmirəm valideynlərimin puluyla özümü saxlayım. İstəmirəm yalandan gülüm, ondan səkdən ağlayım. Uşaq olanda, yəni məktəbdə oxuyanda bu trekı elə bu trekdən sonra xoşlanmışam, başlamışam qulaq asmağa. Yəni uşaqlıqda mətnlərə elə çox nə məndə fikir vermirdim. Mətnlərdə olan necə deyim sizə, bir söz, bir sətir o bir sətirinə uyğun gəlmir, bir-birinə protiv gedir. Çünki orada bir momentdə deyir ki, istəmirəm inteqrasiya, istəmirəm restavrasiya, Avropa inteqrasiya söhbət tutur. Və sonra deyir ki, sonra özü çıxıb gedib Amerikaya yaşayır. Avropanı istəmirdi, Amerikanı istəyirdi. Yəni o başqa söhbətdir, yəni insan fikri dəyişdi və başqa şey oldu. Artıq başqa cür düşünür və ona görə köçdü bu ölkədən. Amma belə götürsə, yəni orada bir dənə sətir var idi, orada deyirdi ki, nəsə istəmirəm qonşum ac olsun, mən isə gedim kurortda və sonra nəsə bir misra deyir, uca yadımdan çıxıb. Yəni burada da mən nəsə fikrimi yaldı. O misra deyir ki, o onunla üst-üstə gəlmir. Yəni bir tərəfdən deyir ki, mən bunu istəmirəm, amma o bir tərəfdən deyir ki, bu belə olmalıdır. Birincisi, mən başa düşürdüm ki, bu sarkazmdır, protest deyil. Sarkazm olsa, okey, amma orada bəzi bu istəmirəm, gedim kurortda, qonşum ac olanda, bu artıq sarkazm deyil. Yəni, bu reallıqdır, yəni, bu insan istəmir ki, kimsə ac olanda mən keyf eləyim. Amma, yəni, ümumiyyətlə, ingilislərdə bir söz var, controversial. Yəni, o host qrupu çox belə idi, yəni. Məncə onlar bu ideologiya məsələsi var idi və bu ideologiyanı tam formalaşdıra bilmədilər özlərində. Çünki bayraq trekə çıxmışdı onların. Azad xoşçulardan sonra Fransa yanır. Yəni ASTV idi. Yəni bayraq elə bir ASTV-nin himni idi. Yəni sonra ona görə belə ideolog, mən belə şeylərə görə tərə gezdim hosta qulaq asmağa. Yaradan xanqanı saxlamır məhrəba, çox zəhərlidir sürmə kəhrəba, boz səhrada şeytan yərləmə, insanı zəhərləmə kimiydi sənsizlik, tozlu akvarel qulaş, rembrand, bir mıxrizan, temroda dendron, xatirələr qərəfillərə kərdim, hündürlüydən qorxmasaydım, çox çəkərdim. Mənə heç vaxt çatmadı o qəbir niyə belə trəklər yazırdı. Yəni, o kabir şəxsini tanımasam da, yəni onun ətrafındakı uşaqları, yəni Remo'nu götürsək, Tural'ı götürsək, Tural'dı deyəsən səhvələmiş olandı, hə, Tural'dı. Onları tanıyırdım da, yəni oturub dururdum, zaten Remo'nun ümumiyyətlə yaxınıq. Sadəcə, yəni o kabir bu mağındakı insan deyildi. Yəni nə mənada, o kabir şəhər uşağıdır, o kabir Tupac'a qulaq asan,
Yani Naz'a kulağı asan, Wu-Tang'e kulağı asan, niye bunu ediyorsun? Bu kitleye oynamaktı bence. Böyle trackler yok kabarım ben metal dinleyebilirim. Ben bu track tüm metal Svotka da ne seviyordu bir şeydi. Belki de canlı instrumentalla yazılan bir mahnıdı, ona göre biz de buna, bunu Svotka yakışı ile bilmediler ama o kabarın sesini görürsen iyice gelir yani. Düz de o kabar, satırlar yakışıdı da, satırlar o kabar da, o kabar pis satır yazabilir miyim hemen de ki o kabar hemşe çalışır. Neyse neyse mügayese etsin ve ben bunu çok beğenirim ümumiyyətlə, ne ki o kabar da, hamı da. Ama yani bu track, bu arabesk sesler yani ya, ben inanmıyorum ki o kabar playlistinde böyle mahnılar var. Yani ben inanmıyorum ki o kabar özü bu mahnıları yazır. Çünkü Madhouse'dan kabak o kabar başka trackler yazırdı ümumiyyətlə. Yani o ROC'de olan da, Rap Out Clan'ın olan da, yani orada Burrito var idi, Remo var idi, Oka var idi. Yani onlar başka şeyler yazırdılar. Yani onlar sırf necesi diyeyim. Ruslarda bir söz var, Patsanskaya Romantika, yani Patsanlar da yani Gagaşlar için mahnı yazırdılar yani o manada ki Gagaş'ta otururdular, ne bileyim çayhanada oturan Gagaşlar için yok yani meyhana stilde yok. Böyle de mesela lounge'da oturup misal için kulağı asma olardı, maşında gidiyorsan hansı ne bileyim denize gidiyorsan böyle mahnılar. Adam sakinleş, sevgi hakkında olurdu, battle hakkında olurdu, diss olurdu falan ne bileyim ama yine de bu şehir atmosferi hissi olurdu. Ama bu bilmiyorum harda kulağısma olar. Mənə çatmır. Yani bu mahnı mən harda kulağısa bilərəm. Belki de ne bileyim Türkiye'nin hansısa restoranında. Ama belə mən inanmıram ki mən bu mahnı kulağısa bilərəm haradasın. Short geygez göygöz sevgilim var beni yaşadır hatıralarım hem bedenime yazdım önsüz gidecek bir gün aramızda neler olsa pastır AK nefret yaraları yine sarıyor. Niye göre ikinci bir sebep niye göre pastırı beğenmedi? Birinci bu menası setirlere göre bu trakta yok, bu trakta setirler yakışırdı ama bu karniz marniz sohbeti bir de bu gidicim pıtıcım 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 bu Eminem'in yani o Efraim'den indirilen şeyler var ki Slim Shady'ye çok benziyor. Pastra da o vaxtlara öyle Eminem'i bir balaca kopyalayırdı yani bir balaca yok hemen başta kopyalayırdı o vaxtları ve ona göre ben hoşuma ümumiyyətlə ben Eminem'i kim ki kopyalayır mı olarak olasa bilmirəm çünkü Eminem'in tərzi mən ictimaiyyədə olanda Eminem'i top 5'liyə salmadım və Tupac'ı da salmadım. Məndən soruşurdular, yəni influence söhbəti. Eminem təsir göstərib, amma Eminem'in təsir göstərdiyi insanlar Eminem olmaq istəyirdilər. O Eminem'də bir track var, Stan, yəni fanat. Onlar fanatdılar. Yəni onlar Eminem'ə baxıb neyse fərqli etmək istəmirlər. Onlar Eminem'e baxıb Eminem olmaq istəyirlər. Amma mən ad çəkdiyim rapperlərin onlara baxıb onlar kimi yox. Onlar kimi olmaq istəyirdilər. Amma neyse dəyişirdilər. Çünki onların trackləri, həmin o Rakimin, Wu-Tang'ın olan trackləri tracklərdə çərçivə yox idi. Yəni onların yazdığı beat, onların yazdığı nə bilim, qurduğu atmosferdə sən hər bir şeydən oxuya bilərdin və özünü də orada göstərə bilərdin. Amma Eminem'in beatini yandırırsan və sən istər istəməz Eminem kimi oxumaq istəyirsən. İstər istəməz. Yəni Slim Shady trackini yandırırsan, yəni sən Slim Shady olmaq istəyirsən də o səbəbdir. Bu yəni də ideologiya səbəbi gedir də. Yəni hosta qulaqsan da hamı hostçu olmaq istəyir. Hə, məsələn söhbətin ondandır ki. 20'si bir gün deliğime yerleşmedi mi diye göresen biz peşman nöşüm məlimlən olum indi yorun edin poxfu bildim sonu filmin gelip artık uzaqlaş ve ged evinde sığallasın pony beat. Geynola bu yakınlarda status yazmıştı. Mənə dediler ki Samir mənim albomu göt gününde deyib nesil deyik Samir elə fikirləşir ki mənim albomu göt günündədir. Yani ben de ona yazdım ve oradaki onun cevabları biraz məni şeylədi. Ne mənimdə ki çünkü bir yadımda deyini yazmıştım ben ona. Çünkü ben həqiqətən Enola'dan güclü albom gözlerdim. Ama o bana yazdı ki ben hiç kime söz vermemiştim ki bu güclü albom olacak. Yani bu ince sənət adamı için düzgün yanaşma değil benim fikrimce. Çünkü sen eğer neyse bırakırsan hansısa track'ı sen bırakırsansa ben bu track'ta Enola'nın özünü görmedim. Yani bu tərxey track'ın da Enola idi. Ben gördüm Eynullah. Yani bu Eynullah, bu samimi Eynullah idi. Ama bu albomda samimi Eynullah değildi. Yani mövzular çok çok belədir də yani. Yani basit.
basit dinmezdim. Yani o storytelling danışır, neyse özel hayatı hakkında danışır. Eğer bunun hayatı belə keçirse bu çok maraqsızdır benim için. Eğer belə keçmirse bu bunu belə yaratmak istiyorsa, yani bu da maraqsızdır. Musiqi tarafından çok zayıf albumdur. Bir tane production bakımından albüm güzeldi çünkü albüm çok yayınlanırdı, albümü düzelttiler, ne bileyim sticker, mikir falan filan. Ben gözlüyordum ki Pseudo Yenola geldiğini patlatacak buranı. Ama Efraim'in mixtape'i bundan güçlüydü. Bu söhbete katılar, ama atılan söz yiyesine atılar. Oh, battle benimdi, çağırırsan battle'a. Ama ben olmayacağım, ucuz kayfa satılan. Bu track'in birinci sesi çok hoşuma geldi, ama ikinci sesi bence mevzu biraz çok gitti derine, yani çok uzaklaştı mevzudan. Ve track'te en hoşladığım misra senin gözün görmür nece Fetty Wap. Yani Fetty Wap böyle bir rapper var, onun da sefer mesela bu hastanın adı glaukomadır. Eğer ben belki yanılabilirim çok şey olabilir, ama glaukomadır, gözler zayıf görür. Yani insan görür hardan hara gitti de, yani senin senin gözün görmüyor, yok, sen uzak gören değilsen necə Fetty Wap, neyse böyle bir şey işletti o o track'te. Yani püf, çok ayladı. Yani, ümumiyyətlə OGB'ye respekt çoxdur. OGB köylülerdendir ve OGB'nin yani tərzi var. OGB düzdür. Evveller OGB yalnız istedi ki kütleye işlesin, ama sonradan OGB'nin Gruz Brat track'ı ben çok hoşum. O track mənim. Pardon, Dünya Mol. Fahşiyə zamak açılar ürək yox. Dünya Mol track'ı, yani Seybun'dan. Yani Seybun'dan əməlli başta əla bir tandemi vardı onların. Və sırf bu track'ı veteran track'ına görə mən orada bir status paylaşmıştım Twitter'da. Bilmiyorum, görmüşsən, görməmişsən. O track'dan sonra expert paylaşdı statusu, statusunu paylaşdı vs. və ilaxır. Biraz sonra biz OGB ilə də görüşəndə, yani bizim işbirliyimiz var idi bu Northside Label'un şeyində, cypher'ində, çəkilişdə. Yani orada danıştık, o onlar çünkü 4-5 nəfərə mən göstermiştim sonra bu söhbət, bu statüsü. Onlar mən kimi başa düşdülər bunu. Yani mən orada yazanda ki bu track Rio deyənlər var idi ki Rio'nun track'ı Sinapsa göre trendi düşdü. Ama baxın görün veteran track'ı indi hardadır. Ama bu statüsü sonra veteran track'ı getdi, trendi düşdü.